Ağsu dolayları bir çox sürücülərin sükan tutmaqdan çəkindiyi aşırımlı yollardan biridir. Reportun Yuxarı Şirvan Bürosu xəbər verir ki, ölkə üzrə ən uzun asma körpünün inşasına başlanması artıq bu çətinliyi geridə qoyacaq. Muğanlı İsmailli Qəbələ avtomobil yolunun tikintisi çərçivəsində Ağsu çayı üzərinə tikilən asma körpü öz həcminə görə ölkədə ən böyük layihələrdən hesab olunur. Bu layihə həyata keçdikdən sonra bu ərazidə kənd təsərrüfatı məhsullarının belə deyək ki, inkişafı, turizm potensialının inkişafı, eləcə də bu körpüdən istifadə edən avtonəqliyyat vasitələrinin tam təhlükəsiz təmin edilməsi nəzərdə tutulur. Belə ki, sözü gedən avtomobil yolu paytaxtımızı İsmayıllı, Qəbələ, Oğuz, Şəki, Qax, Zakatala və Balakən rayonları ilə birləşdirən ən qısa yol olacaq. Prezident İlham Əliyevin tapşırığı ilə hazırlanan layihədə Muğanlı, İsmayıllı, Qəbələ yolu yenidən qurma nəticəsində 9,7 km qısalaraq 76,8 km təşkil edəcək. Mövcud 2 zolaqlı yol genişləndirilərək 4 hərəkət zolağından ibarət olacaq. Tikinti sahəsi üzrə bir tunel, bir asma körpü olmaqla 8 böyük və 5 kiçik körpü də layihələndirilib. Layihə rəhbəri Zahir Həsənov bildirib ki, yolun 4,5-ci kilometrliyində Ağsu çayı üzərində 1135 metr uzunluqda və 76,5 metr hündürlükdə böyük asma körpünün inşası planlaşdırılıb. Bu yolun ilk 14 kilometrlik hissəsinin layihə bölgüsü üzrə desək, birinci lotun tikinti quraşdırma işlərini həyata keçiririk. Bu 14 kilometrlik hissə Muğanlı İsmailli Qəbələ avtomobil yolunda ən mürəkkəb reliefə malik olan hissədir. Bu səbəbdən layihələndirilmə zamanı bu yolun ilk 7 kilometrlik hissəsi yeni oxla layihələndirilmişdir. Bu lot üzrə böyük həcmdə qazma miqdarları mövcuddur ki, biz də bu işlərin icrasına kifayət qədər maşın mexanizm cəlb etmişik və işləri layihə qrafikına uyğun olaraq davam etdiririk. Yol Ağsu çayı üzərindəki körpüdən sonra uzunluğu 865 metr olan yeraltı tuneldən keçəcək. İsmayılının Baskal kəndi yaxınlığında bu yol 2,2 km qısalır. Qeyd eləyək ki, tikinti işlərinə ötən ilin sonlarından başlanılıb. Hal-hazırda layihənin bir çox segmentləri üzrə quraşdırma işləri davam edir. Körpünün bu parametrlərdə layihələndirilməsinin əsas məqsədi mövcud Muğanlı-İsmayıllı avtomobil yolunda olan dolayların sayını minimuma endirmək və yolda baş verə biləcək sürüşmələrin qarşısını mümkün qədər azaltmaqdan ibarətdir.